Putin Paşinyanla Qarabağ və Laçın yolu ətrafındakı vəziyyəti müzakirə edib. Kremlin mətbuat xidmətinin yaydığı məlumata görə Rusiya prezidenti Vladimir Putinlə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Telefon danışığı Ermənistan tərəfinin təşəbbüsü ilə baş tutub. Söhbət zamanı Rusiya, Ermənistan və Azərbaycan liderləri arasında 2020-2022-ci illər üçün sazişlərin bütün kompleksinin ardıcıl həyata keçirilməsinin prinsipial əhəmiyyəti vurğulanıb. Putin Rusiya tərəfinin Ermənistan Azərbaycan sülh müqaviləsinin işlənib hazırlamasında əməli yardımı davam etdirməyə hazır olduğunu təsdiqləyib. Müxtəlif səviyyələrdə təmasların davam etdirilməsi razılaşdırılıb.